sanki bir sərkərdə əmriylə üzərimə korona başında. Üzərimə bir gəldi ki, canana, sən burada nə edirsən? Dedim, Fatıma xanım, üzr istəyirəm, mən sınav gününüzə gəlməmişəm. Sadəcə gəldim sizi təbrik edəyəm, başqa həmkarlarla gəlmişəm. Aytacı çağırdı köməkçisini, Aytac bunu buradan çıxardın. Aytac üzərimə gəldi, Aytacı da tanıyıram da, biz yəni ki, illərlə danışırıq. Aytacı deyir, Aytac bilir, axıran çağırın, axıran çağırın. Mən kimi çağırım axıranlardan? Yaxşı bir dəqiqə, üzr istəyirəm. Xanımlıq olaraq Fatıma xanım elə bir addım atmalı idi ki, mənə yaxınlaşardı, deyirdi ki, barışdırmalı idi, bəli. Əgər onun həmkarları, yəni sənətkarlar, sənətçilər bir-birinə əgər tutursa, Mətan xanıma deyirdi ki, Mətan xanım, gəlin elə bəlkə burada barışasız. Çox üzüldüm, yəni xanıma yaraşmayan bir hərəkət idi. Amma getdi də, hə, vəsəl, çox sağ olun. Hə, yəni, aha, çox nahaq yerə, yəni, neysə, hə.